Əs-səlamu aleyküm, əhtilal barakat, əz və dəyərli müsəlman bacı və qardaşlarım, şəhliyi tanımaq barəsində 171-ci videomuzdur və bizim ayrıca, deməli, şəhliyin usulü kəhfi kitabına səyahətimiz var. Bu barədə geniş 3 dənə dərs hazırlamışıq, istəyənlər o dərsləri dinləyə bilər və orada olan, yəni, ağla sığmaz, min bir gecə nağıllarında belə olmayan rəvayətlər və hədisləri sizlərə söyləmişik. İstəyənlər gedib o dərsləri dinləyə bilər. Və orada olan rəvayətlərdən biri də, deməli, Həzrəti Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləmin Əbu Talibin barmağından və bəzi rəvayətlərdə gəlib ki, sinəsindən süd əmməsi məsələsidir və bu da onların kitablarında rəvayət olunur və həmçində səsli olaraq onların elm əhli olan Əhməd Əmilinin dilindən də dinləyə bilərik. Aşır nəbi həyat maddiyyə, aşıq qıfıl, vəhtəcə li ən yərdə. Və deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, kiçik ikən deyir, çox əziyyətli bir həyat sürüb və deyir o, deməli, süd ayan anaya ehtiyacı olduğu zaman وَلَمْ يَكُنْ هُنَاكَ مِنْ مُرْضَعٍ وَلَمْ يَكُنْ هُنَاكَ مِنْ أَحَدٍ فَاللَّهُ أَلْهَمَ أَبَا طَالِبٍ عَلَيْهِ السَّلَامُ وَاللَّهُ يُنْهِمْ عِبَادَهُ Və deyir ki, Allah Teala Əbu Talibə vəhy edərək, yəni ilham edərək, yəni bu cür əməl etməyi ilham edir. Və o deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm dodaqlarını öz sinəsinə qoyur. Allah əcra ləbən fi sədi Əbu Talib və şəribəhu nəbi sallallahu əleyhi və səlləm. Allah Taala Əbu Talibin sinəsini südlə doldurur və Peyğəmbər sallallahu əleyhi və səlləm orada Allah əcra ləbən fi sədi Əbu Talib və şəribəhu nəbi sallallahu Allahu əkbar. La ilaha illallah. Yəni bu cür nə yəni min bir gecə nağıllarında belə olmayan rəvayətlər onların kitablarında da oldu. Bu dəstlərimizi dinləyə bilərsiniz.